Salam dəyərli izləyicilərim, bu dəfə mən kəsmikdən çox ləzzətli bir şirniyyat bişirdim və hər kəs tərəfindən çox bəyənildi və reseptini sizinlə paylaşmaq istəyirəm. 150 qram otaq temperaturunda olan yağ götürmüşəm və üzərinə 150 qram şəkər tozu əlavə edib mikserlə qarışdırıram. ...180 qram çələkli kəsmik götürmüşəm, pəhriz kəsmiydi, istəyən sadə kəsmikdən istifadə edə bilər və yaxud sizin zövqünüzə görədir. Amma qeyd edim ki, çox ləzzətli olur, yəni belə meyvəli kəsmiklər. Daha sonra 2 yemək qaşığı xama əlavə edib, yenidən mikserlə azca qarışdırıram. Üç ədəd yumurta əlavə edib mikserlə qarışdırmağa davam edirəm. ...250 qram un götürürəm və bura şəkərli vanilin bir paket və bir paket qabartma tozu əlavə edib unu ələkdən keçirirəm. Və mikserin zəif xodunda qarışdırıram. Xəmir artıq hazır oldu. Çox gözəl bir xəmir alınır. Gördüyünüz belə bir qatılıqda xəmir alınır. Tavaya yağlı kağız sərmişəm və xəmiri üzərinə tökürəm. Spatulanın köməkliyi ilə hər tərəfinə bərabər yayıram. Əvvəlcədən qızdırılmış 180 dərəcə sobanın alt-üst rejimində 35-40 dəqiqəyə tam bişib hazır olur. Tam soyduqdan sonra üzərinə şəkər pudrası səpirəm, bu istəyə görədir. Gördüyünüz kimi piroqumuz, keksimiz kim necə istəyirsə deyə bilər, çox yumuşaq alınıb və ləzzətli bir qoxusu da gəlir. Çox ləzzətli alındı, həqiqətən. Mütləq bişirin, dadına baxın və şərh bölümündə fikirlərinizi mənə bildirin. Məni izlədiyiniz üçün də hər birinizə təşəkkür edirəm.